Salam hörmətli və dəyərli izləyicilər. Bugün mən Kamal Yəndə sizlərlə birlikdəyəm. Bu günləri də başıma gələn maraqlı hadisələri çəkəcəm. Düzü bir neçə müddətdir ki, videolarımız gecikir və bilirəm ki, izləyicilərin bir çox qismi buna görə narahatdır. Özüm də yəni biraz yəqin ki, başa düşərsiz. İstilərə görə çox bu kaskanı taxmırdım. Dostumdan kask almışdım, çənəsi açılan. Onu taxırdım biraz. Yəni bunu da yuduzdurmuşdum həmçinin. Kaskanı bir müddət geyindikdə içi başlayır qubqası yapışmağa da tərliyirsən. Baş tərliyir, içi başlayır yapışmağa. Onu gələk mütəmadi olaraq yuduzdurasan. Yəni buna görə biraz çəkilişlər gecikirdi. Bu nədə la? Hə? 150 sən yapar getir. Sağ olun, sağlaması. 250 sən xod geysən, gedməliyəm də qıqış. Belə danışın da. Bəli. Geyib o çopervi götürərsən, sonra gələrsən ravını danışarıq. Ged mopedvi sür. Təkərim partda danışar. Arxa plasması salınaraq düşəcək o. Çeyin üstü də bagajın üstü. Nə nə olub? Nəyə siqnal deyirsən? İmkan bir cəmaatla söhbət eləyək də. Eşidirsən məni? Voltun uşaqlarının yanında ağıllı ol. Gülün birini hədiyə verir də qadın. Bax vlogda sən hal-hazırda. Vlogda sən hal-hazırda. Vlogda sən hal-hazırda kamera çəkilişində. Zor tətbiq eləmə. Çək əlvi. Əlvi çək. Zəhmət olmasa kənarlaşdırın da bunu. Təpiklə. Vatandaş, siz mi oldunuz? Çəkmirsən Əlvi? Bax, qardaş, buralar, buralar. Buralar. Millət keçən yerdir. Vətəndaşların keçdiyi yerdir. Buralar metaspeyi saxlamağa icazə yoxdur. Burada satmağa icazə yoxdur. Kartıva maaş köçüb, ha. Kartıva maaş köçüb. Kartıva maaş köçüb. Kartıva maaş köçmək lazımdır. Köçüb də deyirəm yəni. Çatdırdığım məlumatlara görə köçüb. Ona görə deyirəm ki, yəni qardaş, burada adam maşın vursa. Nə daşır bu? Qardaş, adam 2 ilə təsəssüf edir. Atası çox pillər aparıb, amma yoxdur. Nə baş verib? Bəli. Ötən gün nə ərzində qəza, bəli. Olob-olob giriblər. Olob-olob giriblər. Yox, olob-olob deyil. Tamam, elə. Olob-olob giriblər. Olob-olob giriblər. Bir ayda gülməli kadrlar, seç kardaşım biraz şükür eləyək. Çəkirəm də. Oh yeee! Səni aləm tanıyır, məhsul adam, posi, posi təncivasıdır. Bir dənə ayağı göstər elə. Bəli, budur, ayağı budur. Vay, vay. Kəsib tutdurdan mən özüm yaşırmayacaq. Kleynə, sapsun yanında olur. Sapsun yanında özüm kleynə. Bir dənə belə elə izləyicilər səni görsün, ha? Tamam, belə kim izləyir, canan izləyicilər. Bunlar, biri sağda, biri solda, biri bir palasasına gedmir. Buna bax. Antraktidana gəlib elə bir. Çekil sağa. Baxmır, heç Abramqadan çıxan var ya, yox. Çekil, sağdadır. Allah, sən yol sənin deyil, ay qardaş. Qurba olum sənə. Yol sənin deyil. Solu gözlə, başına dönərəm sənə, öyrədirəm sənə. Bayda, ələ, ələ, ələ. 99, əxi. Ay, aman! Aman, aman, aman! Neyin ola bu? Neyin baş verir qəzalı? Mən indi belə... Belə vurmuşdur lan! Zarabatçı səncan, neyin ilə o? Qadiyyə! Yox, zarabatçı neyin ilə o səncan? Hə? O niyə rulu sağa sola? Valla, bayaqdan mən sizi çəkirəm. Sağ, sol, orada az qala dırmaşı ucuz bardiyorun üstünə. Kim qışqırı? Söhbət eləyirik. Neyin əməliyik? Başa düşməyəm. Qışqırmamalıyıq yolda. Qışqırmamalıyıq yolda. Hə? Qışqırırıq da, birbirimizlə qışqıra-qışqıra danışırıq. Özən eşdirirsən, eşdirirsən, baxın aşağıda. Mən bu ilə qışqıra-qışqıra danışıram, nə olub ki, başa düşmədim. Sən yox, sən niyə qışqırım ki, mən baya... Yavaş, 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 yavaş. Oy, bələ. Thank you.
Yo, oran silme, oran silme. Olsa üstüme dağıldı, problem değil. Problem yoktu. Ya problem yoktu kardeşim, olsa o benzini iyi giden değil oradan. Gel. Vay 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 vay. Allah kömək olsun. Mən deyirəm ama profka niyə? Benzin də dağıldı üstümə. Bütün benzin oldum. Nalış balasının keyfi. İşlər gedir. Güllək. Güllərin solub nəsə. Niyə? Alan yoxdur. Sevgililər azalıb. Vəziyyətiniz adı necədir? Belədir. Hə? Çəkir. Hə. Deyir onda qoy onda bir dənə saçımı düzəldin. Qoy. Gəldin. Öpürəm, öpürəm. Belə salamatçılıqdır. Yox, dışarıda istəyirəm bu. Sevənlər hara girib qaldı. Sevənlər yoxa çıxıb da, pulları azalıb yəqin. Belə də ki sevgi pulla ölçülmür ki. Sevgi pulla ölçülmür ki. Amma indi əslində biraz tərsinə olur. Pulla çoxsa, hə? Nə bilim? Qışda? Romantik hava. Hə. Zarafatsız yağış yağanda daha belə qış da gəlir, yoxsa? Hə. Sevənlər romantik yox istəyirlər. Ya sevənlər çox alır onda, ya da sənə yazıqlığa gəlir, gül alırlar. Yox, yox, yazdığını gəlir, alırsınız gəlirlərini. Çünki sən elə çıxalı, cəmat çıxalı şəhərdə. Sənin opşim yerin buradır da, Səməd Vurğun, ha? Hə, 18 ildir. Hə. Bir zabit edin yanında. Gəlin buradan qardaşdan gül alın, ha? Öpürəm sən. Davay, müqayət ol. Öpürəm. Qəşəng. Qəşəng, qəşəng. İkisi de BMW. Qala konkret, ləzzət edir. Mən də popcorn alıb qoysam, qabağa başlasam baxmağa. Amma granat, hamısını dağıdır da. Basmasın biri kaldı altında. Hani biraz zevksizin. Bəli dostlar, bu gördüyünüz Suzuki Vestron 1000 kubdur. Yani
gördüğünüz kimi akula bir şeydi həqiqətən. Yani bunun elə səsi nəyə desəz dəyər, biraz zırıltı bir şeydi. Çox böyüdü. Mənə görə də böyüdü. Bu da bunun kurs itili. Bunlarda səs. Hələ acı qaz verdim, qardaş sağ olsun yol verdi. Sağ ol qardaş. Yani alanda belə bir böyük motosiklet alasan mütləq. Bankı verdi, telefon sönür, şey, aparat da yığmır. Ala götür, götür. Götür tez ol. Bu lazım değil, bunu götür. İmkan ver, da bir işleyek de ala. Yolsuz Kemal kardeş. Kardeş tez geç şöyle, ay kardeş. Böyle bir parkta yeriyor.